Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Xural TV canlı yayındadır. Bugün saat 5:17 etibarilə AK Partiyanın başkanı Tural Abbaslı ilə canlı yayında ölkə gündəmini müzakirə edəcəyik. Və ölkə gündəmi əslində həddindən artıq doludur, gərgindir. Həm sosial problemlər, həm Ramiz Mehdi problemi, həm siyasi partiyalar problemi və təbii ki, indiki durumda, hazırki vəziyyətdə siyasi partiyaların mövqeyi də çox önəmlidir. Bəy, durumlar necədir, Tural Bey? Necə qiymətləndirmək olar? Həm Ramiz Mehdiyevi, həm son durumları, sosial məsələlər var. Vəziyyət, bir başlayaq. Vəziyyət məncə ümumi götürəndə xeyli gərgindir. Çünki həm artıq əhalimiz 5 aydan artıq bir müddətdir pandemiya karantinindədir və bu karantinin yaratdığı iqtisadi, siyasi, sosial problemlər var ki, insanlarımız bunun gərginliyindədir, uzun müddətdir. Biz canlı yayında deyilik. Və eyni zamanda da bununla paralel olaraq hakimiyyətin atdığı, hakimiyyətin müxtəlif strukturlarının atdığı addımlar var ki, o sosial narazılığı daha da gərginləşdirir, yüksəldir. Eyni zamanda Ramiz Mehdiyev bir fenomeni var. Yəni burada bir hakimiyyət daxilində, saray daxili bir Ramiz Mehdiyev çəkişməsi var. Yəni mən düşünürəm ki, bugün vəziyyət çox gərgindir, kritikdir. Eyni zamanda da əgər beynəlxalq münasibətləri nəzərə alsa, Azərbaycan-Rusiya münasibətləri var, Azərbaycan-Türkiyə ilə yaxınlaşması fonunda Rusiya ilə münasibətləri var. Qarabağ məsələsinin həlli istiqamətində hansısa bir tərpənişlər hiss olunur. Yəni, vəziyyət gərgindir və mən düşünürəm ki, hakimiyyət üçün daha çox gərgindir, nəinki müxalifət üçün. Çünki hakimiyyətin həll etməli olduğu bir çox problemlər var, hansı ki, onları da həll eləməyə tələsmir. Elə bir arxa indik, hansısa bir seyirli çubuq gələcək və bu problemlər öz-özünə həll olunacaq. Nəinki həll eləyir, qeyd elədiyim kimi, problemləri həll eləmək əvəzinə yeni-yeni problemlər yaradır. Biraz da elə bir mürəkkəbləşir, bax, bu gömrük, gömrüklər ki, məsələnin ardınca, bax, bu taksi problemi gəldi. Səməz bəy, mən qeyd edirəm. Bugün xəbərlər dolaşır ki, avtobuslar 50 qəpik olur. Əvəz bəy, bunu mən qeyd eləmişəm. Baxın, bir daha qeyd edirəm. İndi əgər maraqlı olan orqanlar varsa və yaxud da işi bu olan orqanlar varsa, geçsinlər, araşdırsınlar. Mən düşünmürəm ki, bu addımlar təsadüfi addımlardır. Nə Səfər Mehdiyevin rəhbəri elədi, gömrük komitəsinin, əhalinin gömrük rüsumsuz gətirdiyi malları birdən-birə limitini 1000 dollardan 300 dollara salması, nə BNA-nın bir, belə deyək, nə danışdığını bilməyən bir məmuru var. Çıxıb deyir ki, hamı deyir, niyə taksiyə minməlidir ki, taksi... Kasıb deyir, taksi deyir, seçilmişlər üçündür, deyir, avtobusa minən yoxdur. Adam nə yiyib, nə içir, adamın ruhi vəziyyəti yerindədir mi? Bu, mən təklif edirəm ki, belə adamları işə qəbul eləməmişdən qabaq bir psixoloji analizlər filanlar versin. Adam çıxıb canlı efirdə, televiziyadan, yəni özlər birisi də TV-dən o yayımlanan, belə YouTube televiziyasından deyir ki, bu nə deyir, taksilər çox ucuzdur, az qala gəlib avtobus qiymətinə düşüb. Ham da taksiyə minib, bu nə bir yabırsı? Belə bir adam kraldır, firondur, nədir və biz bu insanın, bu düşüncəli məmurun idarə elədiyi dövlətdə inkişaf ola bilməz. Bu məmurun papqası verilməlidir, qoltuğuna deyilməlidir, get evində, eşiyində doğuşanlarla oyna. Ayıbdır, sən durmuzdan cəmaata deyirsən ki, qardaş, taksi sürücüsü razı, aparan razı, gətirən razı, minən razı, sənə nə düşüb? Get avtobuslarının dərdini çək. Əksinə bir xeyri də insanları rahatladır. Metronu bağlayıblar, karantindir və avtobuslu insanlar bel-belə gəzir. Zatən Azərbaycanın o nəqliyyat, ictimai nəqliyyat məsələsi hansı vəziyyətdə olduğunu gözəl bilirdi, hələ adi, normal günlərdə. İndi də bu ictimai nəqliyyat, yəni avtobuslar, marşrutlar sayı azalıb, metro yoxdur deyə insanlar bel-belədir. Yəni bundan bir çıxış yolu kimi insanlar o sosial tədbiqlər
smartfon üzərindən də belə deyək, proqramlar vasitəsilə ucuz taksi, Uber olsun, nə bilim, Bolt olsun, bu kimi istifadə edirlər və həm vaxt tuturlar, həm zamanlarını tuturlar, həm ucuz qiymət, həm də sürücülər nəsə qazanır. Mən sizə deyim, bəlkə də BNA-nın bir çox işçisi axşamlar Bolt sürür, Uber sürür. Çünki bunun bu məmur kimi başıboş məmura gedirlər, belə deyək, dövləti bu günə qoyurlar, onların da maaşı 150 manatdır. Elə bu məsələ ilə bərabər onu da müzakirə eləməyə dəyər, elə dediniz yadıma düşdü. Bir məktəb direktoru avtobus sürüb, onu cəzalandırır. Avtobus sürüb, onu cinayət işinin 3-4 maddəsinə bağlı iş açıblar yəni. Valla biz bu naziri təriflədik, bu təzə naziri. Kimi də tərifləyik, bizi tələtələmişə döndərir. Bu valla mən təriflədik deyəndə ki, mən qeyd eləmişəm. Nazir gəldi, gələn səhərsi günü demək, təhsil nazirliyinin aparatı üçün 1 milyonluq mebel sifariş verildi tender vasitəsilə. Təhsil nazirliyinin aparatı, mərkəzi aparatı üçün 1 milyon manatlıq mebel sifariş verildi. Bu belə ictimailəşdi. Bəli, 1 milyon manatlıq və o tenderi udan adam da bundan öncəki təhsil nazirliyinin eyni həcmdəki tenderlərini udan müxtəlif 3 elə bilin ki, şirkətin eyni sahibidir. Bu yenə həmin adamdır. Yəni onda mən sual verirəm ki, bu təzə nazir Emin Əmrullayevin fərqi nə oldu o birisindən? Və yaxud da durur deyir ki, mən müəllim etikasını pozmaq. Qardaş, müəllim etikasını pozmaq avtobus sürmək deyil. Müəllim etikasını pozmaq gedib əlavə işləyib pul qazanmaq deyil. Müəllim etikasını pozmaq rüşvət almaqdır, süpürgə pulu yığmaqdır, pərdə pulu yığmaqdır. Saxta seçkilər keçirməkdir, bülüteni daşımaq. Budur müəllim etikasını pozmaq. Mənə belə gəlir ki, Əvəz bəy, biz indi bu dəyişimi dəstəkləyirik. Məsəl üçün, bürokrat kafalı, kommunist kafalı insanların gedib yerinə yeni, müasir, dünya görüşlü məmurların gəlməyinə sevinirik. Amma məlum olur ki, bu məmurların da xalqdan xəbəri yoxdur. Bu məmurlar haradan peyda olub, harada yaşayıb, haradan gəliblər və yaxud da buranı Londondan qarışıq salırlar, İngiltərə ilə qarışıq salırlar. Gəlirlər, elə şeylər tələb edirlər ki, götürün Səfər Mehdiyev. Səfər Mehdiyev deyir ki, necə olur ki, deyir, bizim bütün standartları Avropa ilə ölçürsünüz, amma gömrüyə gələndə deyirsiniz 1000 dollar. Avropanın heç bir yerində 1000 dollar rüsum limit yoxdur, güzəş yoxdur, 24 dollardır. Məsəl üçün deyək, və yaxud da ki, BNA deyir ki, taksidən hamı istifadə eləməsin. Onda mən təklif edirəm həmin o müəllimə gündə avtobusla getsin gəlsin. Ümumiyyətlə, o avtobusa minib insanların havasını da körləməsin və hesab etlə getsin gəlsin. Ümumiyyətlə, o məktəb direktorunu mən doğrudan elə, buradan canlı yayınat dəvət edirəm. Bəli, qoy gəlsin. Gəlsin, danışsın, doğrudan danışsın. Yəni, yallah belə tutaq ki, belə deyək də. Kim idi demişdi ki, Hadır Əcəbli idi mi demişdi ki, geçsinlər, yoxsa Aqil Abbas idi mi? Soğan əksinlər demişdi. Aqil Abbas dedi, soğan pomidor əksinlər. Hadır Əcəbli demişdə geçsən, hörgü örgüsü. Qardaş, bu məktəb direktor işdən sonra işləyib də. İndi bu yazı... Tutaq ki, mən getmişəm, avtobus sürmüşəm. Mənim avtobus sürməyimin 388-ci maddə ilə nə əlaqəsi var? Yəni, bu bilmirəm, bu təzə haqsızlıq da eləməyək. Amma əgər bu təzə nazirlikdirsə, bu Emin Əmrullayevlikdirsə, biz bu məsələni şiddətlə qınırıq və adamın müəllim getdi, niyə avtobus sürdü deyə sən ona 4 maddə ilə cinayət işi aça bilməzsən. Yəni, nazirlik məncə bu məsələyə münasibət bildirmək. Lap sürüb, təbii ki. Müəllimi tut cinayətkar kimi həbs elə, bu kimə baş ucaqlayır. Kimlərsə xalqı ayağa qaldırmağa çalışır. Kimlərsə xalqı küçələrə, meydanlara belə deyək də bu idarəsiz şəkildə meydanlara çağır. Üzr istəyirəm, bizə də yazılır. Mən tamaşaçılarımıza müraciət edirəm ki, o müəllimin, o direktorun telefonunu bilən adam varsa o telefonu bizə yazsınlar. Hətta biz həmin müəllimi indi canlı yayıma da qoşa bilərik həqiqətən. Həbə, bax bu gömrük hamını əlaqələndirən bir məsələ. Mən eşitmişəm ki, hörmətli Səfər Mehdiyev də öz narahatçılığını bildirib ki, Əvəz Zeynallı niyə İstanbula gedəndə orada belə mənə tənqid elədi? Adamlar şey axtarır axı ki, əcəba orada kim dedi, filan elədi. Valla mənə... Yəni İstanbuldan tənqidlə, Bakıdan tənqidlə... Yox, yəni bu mənada ki, orada İstanbulda kimlərsə güya mənə informasiya veriblər filan. Mənim bütün informasiyalar WhatsApp-a gəlir,
Facebook üzerinden gelir, hem de biz bakırıq da. Mesela Ramiz Mehdiyevin hayat yoldaşı, hörmətli Galina Arutyunova hakkında dünən biz bir neçə şeyler səsləndirdik, evet. Faktlar. Novxanıda 175 hektar, nə bilim, hansısa kənddə 23 hektar, 75 hektar, 250 hektar təxminən Bakı kəndlərində. Bugün mənə yazıblar Göyçayda, nə bilim, 50 hektarın içində 5 tane villa, nə bilim, nə, bax belə bir şey. Yine biz bunu yazırlar bizə, tamaşaçılar da bura yazır, maşallah, hamı da yazır burada. Biz nətər eləyini, bizə hamı informasiyanı verir. Amma fakt odur ki, gömrük bizim insanlarımızın belini qırır turalı. Bəy, maraqlısı bilirsiniz nədir? Bu təklifi verirlər, ən kritik məqamda verirlər. Yəni, baxın, istər taksilərin fəaliyyətinin məhdudlaşdırılması, istər gömrük qiymətlərinin, rüsumlarının limitin aşağı salınması, yəni 300 dolar, 1000 dollardan 300 dollara salınması, istər bugün avtobusların gediş haqqının 30 qəpikdən 50 qəpiyə qaldırılması, yəni bütün bunlar baş verir və insanlarda, baxın, sosial şəbəkələrdə bir dalğalanma var. Özü hamını əlaqələndirən məsələdir bu. Hamının birbaşa cibinə təsir edən məsələdir. Heç kim deyə bilməz ki, bir kəsimə aiddir bu məsələ. Amma maraqlısı da odur ki, heç bir reaksiya yoxdur. Heç bir tərpəniş yoxdur. Yəni, mən şəxsən gözləyirəm ki, ölkə rəhbəri gömrük haqqında verilmiş bu təklifi və yaxud da bu Əli Əsədovun nəyə istinad edib imzaladığı bu qərarımı, sərəncamı, nəyimi ləğv eləməsini gözləyir. Amma mələlik ölkə rəhbərliyindən bir məlumat yoxdur. Yəni, elə bil ki, bir cəmi bu qərara görə 70-80 milyon manat əlavə pul gələcək büdcəyə. Yəni, 70-80 milyon manata görə bu qədər xalqın narazılığını üzərinə almaq məntiqli deyil. Və yaxud da taksilərin fəaliyyətini məhdudlaşdırmaqla, yəni gör, minlərlə taksi sürücüsü var, 100 minlərlə taksi, ucuz taksidən istifadə edən sərnişinlər var. Yəni və yaxud da avtobusların qiymətinin qaldırılması, bu, Bakıda bu dəqiqə milyonlarla avtobus istifadəçisi var. 3 milyon əhali varsa, onun ən azı 1 milyon, milyon yarımı bu avtobusla metrodan, özə bilirsiniz ki, avtobusla metronun qiyməti paralel gedir. Bu deməkdir ki, metronun da qiyməti qalxacaq. Yəni, bunlar olur, bir elə bir ki, hakimiyyətin özü də deyir ki, hə də biraz qəzəblənin, biraz küçəyə çıxın, etiraz eləyin, çıxın, nə bilim, mitinglər eləyin, hansı ki, bu koronavirus dönəmində bilirsiniz, kütlə vaksiyaların keçirilməsi də qadağandır. Yəni, mənə maraqlıdır, nə inəmək istəyirlər, ya güclərimi çatmır, ya Mehdiyevin və yaxud da 5-ci kolon dediklərini, heç Mehdiyevi qoydum qırağa. 5-ci kolon dedikləri qüvvənin mi kadrlardır bunu eləyən, yoxsa yeni qüvvənin mi kadrlardır, bu nə deyil, nə baş verir? Bilirsiniz, biz deyirik, buradan səsləndirir, sizdən səsləndirir, digər efirlərdən. Zaten bizim işimiz də budur müxalifət olaraq ki, bu xalqın etirazından razılığını, özümüzün etirazımızı çatdıraq. Amma heç bir reaksiya olmayanda düşünürük ki, qardaş, elə bəlkə elə başdan özləri bu fikirdədir. Əgər mən buradan bax, fikrimi bildirəm. Əgər fikirləri odursa ki, insanları meydanlara çağırsınlar, valla bu gömrüyə zada dəyməsinlər. Bizə imkan versinlər, biz çağıra yüz minlərlə insanı tökək Bakının küçələrinə, istefa qışqıraq. Yəni deyək ki, istefa. Yəni əgər məqsəd budursa, yəni əgər parlamentin binasının önündə olan o miting kimi bir miting eləmək istəyirlərsə, onu görmək istəyirlərsə Bakı küçələrində, insanların bu gəlirinə, bu həyat tərzinə təsir edəcək qərarlar verməsinlər. Bunu açıq tekstindən desinlər, müxalifət olaraq 3-5 müxalifət partiyası yığışaq, xalqa müraciət edir, onsuz da xalq bunların əlindən nə deyirlər, zəncir çeynir. Yəni, hamısı çıxacaq küçəyə. Yəni, bu nə zülümdür insanlara versə? Hələ mən karantin dərdini demirəm. Əvəz bə, karantin, təbib artıq, heç, deyir o, buğda yiyib cənnətdən çıxıb, təbib özünü elə aparır. Durur orada iki nəfər, deyir ki, 10 gündə uzatdıq, 20 gündə uzatdıq, insanlar burada az, suz, yava var. Heç bir əsası və, da yox. Və insanlar artıq yoxsulluqdan da aşağı, o deyir, yoxsulluq həddi. Bizdə yoxsulluq həddi artıq orta təbəqədir. Bizdə yoxsulluq həddinin aşağısına gedib insanların yaşayış tərzi. Nə yardımdan söhbət gedir, ya nə o, bir dənə, harada karantin elan eləmişik, orada 190 manat verəcək. Güya ki, karantin elan eləmədikləri rayonlarda vəziyyət o qədər yaxşıdır ki, ora 190 manat yardıma ehtiyac yoxdur. Zaten Bakı, Azərbaycan iqtisadiyyatının 70-80% Bakıdadır. Zaten əkinin, tikinin, satış bazarı Bakıdadır. Sən də Bakını girişə, çıxışa bağlı edirsən, deyirsən ki, rayonlarda karantin yoxdur ki, pullarını qazansınlar da. Və yaxud da toy restoranlar, bax bu kafelər, restoranlar güya ki, Bakıda açıqdır da. Niyə saat 10-a qədər əvəz bəy?
ona qədər virusu yatır, ondan sonra aktivləşir. Niyə yay vaxtıdır? Zaten insanların bir stresi var, bir gərginliyi var. Bakıdan da çıxa bilmirlər. Qoy bu çayxanalar, kafelər, restoranlar neçə ilə işləyəcək? Ən azından dəniz kənarındakilər işləyəcək. İnsanlar bir stres açsınlar, insanlar bir geçsin, çay içsin, dərdli. Ona qədər, insanlar saat 6-7 gəlir evə çıxır işdən. Bir saat evdə yemək, içmək, saat 8-9-da çıxır. Elə oturan kimi kafelər bağlı. Aqır bu niyə? Niyə 12-yə kimi deyil? Və yaxud da deyir ki, açıq məkanlarda olar, qapalı məkanlarda olmaz. Bakıda bu dəqiqə açıq məkanda xidmət göstərəcək restoran sayının faizlə götürsək, 2-3 faizdir. Heç birinin o şəraiti yoxdur. Bu Bakıdır, bu rayon döyükü deyək ki, çıxart stolları düz həyətə. Burada kvadrat metri davasından alırlar. Yəni bu insanlar heç biri də deyil, hamısı da qapalı məkanda yarı qorxaraq, yarı verir. İşte, bu normal şəkildə qərarını ver, qoy insanlar işləsin. Bu metronu aç, qoy insanlar zülümdən qutarsın. Qardaş, avtobusda 1 saat 45 dəqiqəyə Əhmədlidən Bakının mərkəzinə avtobus gəlir. 1 saat 45 dəqiqə. Hansı ki metro onu 20-25 dəqiqəyə gəlir. Lap yarım saata gəlir. Yəni bu insanların vaxtına heyfiniz gəlsin, həyatlarına heyfiniz gəlsin. Metro gəlir, gəl. Metro yox, bağlıdır metro. Hələ 15-nə qədər biz müzakirə edə bilərik ki, açsa açmaya. Metro niyə bağlı? Sabah da fikirləşin, bu təhsil müəssisələri indi açılacaq da bu yarı distantdır, amma ibtidai məktəbdə, birbaşa məktəbdə iştirak eləyəcəklər də canlı təhsil olacaq. Onlar da bu nəqliyyata qoşulandan sonra Bakının nəqliyyatı nə günə düşəcək? Son günlərdə mən çox ciddi müşahidə edirəm ki, həqiqətən bir yüklənmə var şəhərdə. Yox, yüklənmə də var, maşınlar, bunlar elə bilin ki, heç nə eləmirlər, heç nə eləmək istəmirlər. Elə oturublar, xalq da artıq o qədər dedi, yoruldu xalq. Artıq bu Ramin Bayramlının sifətinə deməkdən yoruldu, artıq onu da demir. Bunlar da çıxırlar. Valla qoca İstanbulda metro işləyir. Oradan gəlirsiniz, baxın, İstanbulun əhalisi nə qədərdir? 20 milyon. Bütün Azərbaycanın əhalisi nə qədərdir? 2 dəfə bizdən artıq. Bir şəhərdə evet. Bütün hər yer açıq, hər yer işləyir, iqtisadiyyat hərəkət edir. Özə bilsin necədir? Hamısı elektron sistem, bizim o elektron hesablama nə idi? İntellektual idarə etmə mərkəzi qurdu. Ziya Məmmədov 200 milyon yediləri burunlarından gəlsin. Bəlkə 200 milyon deyildi, 600 milyona yaxın pul idi. Burunlarından gəlsin, piltə burunlarından gəlsin. Gəlmir, deməli, gətirmək lazımdır. Bilmirəm, bu təhdid deyil ki, istəmirəm təhdid. Valla olsun. Xalqın mallı yiyənin burnundan gəlsin. Burnundan gəlsin demək təhqir deyil ki. Biz belə deyək. Ziya Məmmədov xalqın malını yiyibsə burnundan gəlsin. Elə. O dəqiqə yemiyibsə təhqir olur. Yemiyibsə gəlməz. Xalqın malını yiyənə, xalqın büdcəsinə əl uzadana qənim olsun. Biz deyək, qoy çıxsın bir bizi məhkəməyə versin, etiraf eləsin ki, mən yemişəm, sən də məni təhqir eləmişəm. Eləsə, bircə istəmirəm təhqir olsun. Sən qoca-qoca kişilərdir, hamısının namazlarını yazdan məşğuldur. Hər başı ağarana, hər saqqalı ağarana, ax saqqalı var. Ramiz Mehdiyev, Həzrət Əli ilə, İmam Hüseyin ilə. Yəni, abi, bunların hamısı, gör, nə qədər, bunların hamısı vəzifədən qovulanda Allah, Peyğəmbər, İmam yadaşı. Azanı qadağan edirlər ki, mənim həyat yoldaşımın səhər yuxusuna mane olur. Və yaxud da ki, parlamentin yanında cümə namazı burada neçə min adam yığılır. Biz özümüzü narahat hiss edirik. Hələ də şəhidlər məclisində cümə namazı qılınmır. Hələ də qılınmır. Hələ üstəlik, baxın, karantin şərtləri 5 aydır məclislər bağlıdır. Yenə məclislər nə cümə namazı qılınır, nə vaxt namazları qılınır, nə adi vaxtlar qılınır. Yəni bu məclisin ərazisi... Məkanı da böyükdür. İnsanlar 3-3, 5-5 gedib namazlarını qılsalar nə olar ki? Onu deyirəm Tural bəy. Deməli Ayasofiya. Neçə min adam iştirak elədi? Gələndən etibarən mən Ayasofiya 10 gün getdik, girə bilmədik. 10 gün insanlar bizim Ramin Bayramlı siz bilmirsiniz. Bu Türkiyənin bütün mütəxəssislərindən daha savadlı, daha bilikli olduğu üçün onlar nə bilirlər əşi. Azərbaycanın bütün məscidlərinin tutumunu bir Ayasofiyaya sığışdırmaq olar. Bizdə zaten Bakıda cəmi 10-12 dənə məscid var ya yox, onu da bağla, ağzını kıpırla qoyurlar. İndi mən onu deyirəm. Bəy, birincisi İstefaya göndərən kimdə Peyğəmbər yada düşür, Fatimə Zəhra yada düşür, Həzrət Əli yada düşür. Belə olmaz. İndi bilirsiniz nəyi demək? Riyakarlar 200. Bax, avtobus, metrobus, Marmaray İstanbulda marşrutlar və tramvaylar, dəniz xətləri, hamısı işləyir. Nəyi deyirəm? Burada niyə metronu açmırlar? Ona görə metronu açmır ki, güya ki, sıxlı olacaq, düzdür? Bəli, güya bu ventilyasiya sistemindən İstanbul boyda şəhərdə, metrolarda və
tramvaylarda, avtobuslarda bir dəqiqə o tərəf, bu tərəf olur mu? Oradan yazın, intellektual idarə etmə mərkəzi, sistem, hamısı, televizorlar var, hər yerdə ekranlar var. Bir dəqiqədən sonra filan istiqamətdə avtobus gəlir, bir dəqiqə gəlir və əlavə olaraq o qədər tez-tez gəlir ki, avtomatik olaraq boş olur. 20 milyonlu İstanbulda girirsən ki, adamlar birində oturub, yanı boş. Sosial məsafəni saxlayır. Sosial məsafəni də saxlayır. Ha, biraz da sıxlıq olanda adamlar oturur, amma onun ardınca gəlir. Sən metroya 15 dəqiqə fasilə verəndə və üst-üstə olacaq da. Və bunlar metronu hamısını bastılar, yedilər. Bəli, vagonları bastılar, yedilər. İndi vagon yox. Bəli, Tağı Əhmədov 3 milyon pulu o rüşvəti hardan vermişdi Eldar Mahmudova? O vagondan yemişdi də, sərnişinin haqqını yemişdi, stansiyaların tikintisindən yemişdi. Əgər sərnişinin haqqını yeyibsə, elə Tağı Əhmədovun da burnundan gəlsin o. Bəli, 3 milyon, 5 milyon. Tağı Əhmədov Yeni Azərbaycan Partiyasının 100 minlik yasama rayon təşkilatı rəhbəridir. Bəli. Baxın, bizi idarə edən rüşvət verdiyini rüşvətxor, rəsmi rüşvətxor, yəni məhkəmədə rüşvətxor olduğunu etiraf edən rüşvətxor bu gün Yeni Azərbaycan Partiyasının Yasama Rayon Təşkilatının sədridir və bu Yeni Azərbaycan Partiyası utanmaz-utanmaz Səyavuş Novruzovun timsalında rəhmətliyin indi o da yoxdur. İndi bilmirik kim danışacaq. Durub bu xalqa rəhbərlik edir. Və sustu da susturdular. Mehdiyevin nəvəsinin toyu hamısını susturdu. Görürsünüz bə, bunlar budular. Bə, harada sanayi Səyavuş Novruzov? Bəs ədalətdən danışırdın, haqdan danışırdın. Nə oldu bir toyda iştirakını səni sildilər, atdılar. 20 illik sənin fəaliyyətinin üstündən xətt çəkdilər. Bunlar budur. Baxın, idarəçilik şeyi budur. Ramiz Mehdiyev şikayət edir. Deyir ki, mənə Məhdiyə deyənlər indi mənim arxamcadan. A, bu sistemi kim qurmuş? Sən qurmamışdın. Utanmaz utanmaz deyir ki, yəni yazısından belə çıxır ki, mən medianı almağa çalışırdım, siz niyə satılırdınız? Elə deyil. Elə deyil ki, Elmar Hüseynovun ağzından güllə atılanda bu administrasiya rəhbəri deyildi. O Həzi, Bahadır Həzinin ayaqlarının üstündən keçəndə bu administrasiya rəhbəri deyildi. Üzeyir Cəfərlini ölümcül vəziyyətə döyəndə bu administrasiya rəhbəri deyildi. Jurnalistləri oğrayanda, həbs olunanda sizə neçə il iş verdilər? Mənə 9 il qədər çıxartmışdım. 9 il adam öldürməyin cəzasıdır. Birbaşa da Ramiz Mehdiyevin zəngi idi, birbaşa. Bunu deyir ki, yaxşı, sən əvəz Zeynallıya gəldirsən ki, rüşvət verirəm, al mən dediyimi de. Əvəz Zeynallı deyir ki, satılmıram. Tutursan 9 il türməyə basırsan, sonra da utanmaz utanmaz çıxıb deyirsən ki, mən rüşvət verirdim, siz niyə alırdınız? Almayanda tutursan türməyə basırsan 10 il, 9 il, 8 il, bugün bax və yaxud da ki, ayağının üstündən keçirsən və yaxud da blokda güllələtdirirsən, məsəl üçün deyək də. İndi öyrəşib ağzı ki, məhkəməyə verəcəm. Məlum oldu ki, bugün elə Tofiq Yaqubluya da bildinizdə 4-3 ay həbs verdilər. Vaxt da danışacaq, deyir onun qohumudur bəy. Qardaşı oğlu. Nə danışırsan? Maris Mehdiyevin. Nərman Mehdiyev. Maisin deməli qardaşı oğlu. Ha, bu da bir. Bu, onda, əmi buradan bir cür, bala buradan bir cür. Onda bu ölkədə belə çıxır ki, Heydər Əliyevçilik, İlham Əliyevçilik zor yoxdur. Elə yox, bu Mehdiyevçilikdir. Baxın, sabah Mehdiyev baxacaq bu bizim verişə, bir qara siyahı tutmuşdu axı, bilirsiniz də. 29 nəfərlik siyahı, sən də ora. Hə, bəli, biz də sağ olsun, yəni şərəfləndirib, şərəf yab eləyib. Yəni, indi sabah baxacaq bu verişə, gedəcək qardaşı oğluna bir ərzə yazacaq ki, qardaşı oğlu, bunların işinə bax, qardaşı oğlu da nə qanun bilir, nə bir şey, bu dəqiqə, baş üstə Əmican. Hərəmizə 5 il, 10 il verəcək, oh, nə gözəl vətən. Bunlar budur, baxın. Niyə çıxarılmır işdən, Əvəz bəy? Tabi, onu soruşması edəm. Niyə çıxarılmır, niyə dəymirlər adamı? Niyə qovulmur? Baxın, bir nəfər müxalifətçinin bir qohumu nəinki bir vəzifədə, salahiyyətli yerdə, adi bir müəllim belə işləyənmi? Amma bunların bütün qohum əqrabaları hələ də işləyir. Baxın, hüquq mühafizə orqanlarında işləyirlər, təhlükəsizlik xidmətində işləyirlər, məhkəmə sistemində işləyirlər. Bunlar niyə təmizləmirik? Niyə təmizlənmirik bunlardan biz? Bax, fəaliyyətini yoxlasınlar da, əmin Nərman Mehdiyev, Tofiq Yaqubluya heç bir günah olmadan adam laf tutalım ki, döyüb, tutalım ki, də, tutalım maşın toqquşub kimdənsə, ehtimal eləyə, hansı ki, belə bir şey yoxdur. Tofiq Yaqublu, mən 20 ildir tanıyıram. 20 ildir mən tanıyıram, adam heç, yəni, sən onun provokasiyaya çəksən belə getmir. Yəni, bu adam laf döyüb, bir insi-cinsi bilinməyən bir şikayətçi var. Buna 4-3 ay nə deməkdir, Əvəz bəy? 4-3 ay indiki məqamda Tofiq Yaqubluya
elə ömürlük kimi bir şeydir. Sovdarov var. Sovdarov nə qədər yatdı? Sovdarov 4 il. Heç 4 il də yatmadı. Adam çıxdı, adam milyonlar yemək, insan öldürülür. Reket. Adam öldürülür. Bütün adam bütün cinayətlərdə günahkar bilinən adam buraxılıb Tofiq Yaqubov və yaxud da Əfqan Nağıyev. O Azərbaycanın Xəzər sektorunun, Azərbaycan Xəzərin Azərbaycan sektorundakı balığı, kürünü o gözlərinə tıxdılar, doymadılar, oğurladılar, taladılar, doymadılar. Qazaxıstandan oğurluq eləyirdi. Ona görə bu adamı 2 ay həbsxanada saxlayamadılar. Amma Asif Yusifliyə 12 il iş gözləyir. Amma Məmməd İbrahimə 20 il iş gözləyir. Və yaxud da ki Fuad Dəhrəmanlı. Bəlkə Fuad Dəhrəmanlıya 20 il iş gözləyir. Nədir qardaş bu heç nə? Sən müxalifətsən. Yəni bu yanaşma ilə, bu prinsipə ədalət ola bilməz. Mən dəfələrlə səsləniş eləmişəm. Bax burdan bir daha səsləniş. Deyirlər ki, müxalifət tənqid edir, çıxış yolları demir. Çıxış yolunu mən təklif edirəm. Baxın, prezidentin əlahəttə hüququdur əf fərmanı vermək. Müstəsna hüququdur. Bütün bəli, müstəsna konstitusiyon hüququdur. Bir bütün siyasi bir əf fərmanı bütün siyasi məhbusları azad et. Yəni milli barışıq istiqamətində addım at. Soyğunçu bu gömrüyün rüsumlarının qaldırılması, insanların o limitin aşağı salmasını ləğv elə. Bu taksi haqqında bu gülünc, bu belə deyib banan dövlətlərinə xas təklifi aradan qaldır. Bu karantin şərtlərini yüngülləşdir. 3 milyondan artıq insan Bakıda girov saxlanır, əsir saxlanır. Bu karantin şərtinin bir mənası yoxdur. Vallahi mənası yoxdur. Mən vallahi gedən, gedir, gələn, gəlir. Sizin, bizim kimlər qalır? Bu qalanlar 5 manatdan, 10 manatdan verirlər, keçirlər də, gəlirlər də. Yəni bütün bu karantin şərtlərinin qadağaları var. Ümumiyyətlə bütün qadağaların hamısı korrupsiyaya, rüşvətə hesablanır. Hələ siz bilirsinizmi? Məsələn, mən bir faktı deyim, yaxşı yadıma saldınız. Rayonlardan bura gəlmək. Bəli. Məsələn, Tovuzdan, Qazaxdan, Gəncədən bura gəlmək bilirsinizmi ki, əməlli başlı rüşvət rol oynayır. 50-60 manata, hətta mənə dedilər ki, 70 manata verir adamlar gəlir. Qardaş, sən bu 70 manata rüşvət alıb adamı buraxırsan, elə qoy, bu avtobusa 10 manata gəlsin. Avtobusda da 40 nəfər oturmasın, 20 nəfər otursun. Hər cərgədə bir adam otursun, bir adam da yəni yer olsun. Abi, ən azından. Bunların dərdi o deyil. Və bizim çarlı evlər, mən oradan da dedim. Mehdiyevin nəvəsi toy eləyə bilir. Hadrəcəvlin nəvəsi eləyə bilir. Cəmat eləyəmmi? Mən də İstanbuldan dünyanın dağıdıram ki, mənim dostum, sən mənim dostuma nə icazə verir? Mən indi istəyirəm ki, Ramiz Mehdiyevin babalığını qəbul edeyim. Mən də bir nəvən, mənə də bir toy. Məsəl üçün deyək, başqa yolu yoxdur. Toy eləmək istəyənlərə təklifim var. Ya Hadir Əcəblinin babalığını qəbul edeyim, ya Ələsədovun babalığını, ya da Mehdiyevin babalığını ki, bizə toy eləsin. Başqa cəmaata toy eləsin. Maraqlı bir məsələ var. Yəndaş, bu ölkədə ciddi bir problemdir. Tural bəy, Allah xoşbəxt eləsin sizi. Sağ olun. İnan ki, böyük çəkməcə gölünün yanında axşam bizi dostlar dəvət eləmişdi. Baxdım ki, açıq havada toy. Hı. Allah Allah. Girdim, dedim bunu canlı yayın verin. Sonra dedim, bu Türkiyədə birdən deyərlər ki, mənim şəxsi həyatımdır filandır. Ora girirsən toy, bizim evin qaldığımız yerdə baxırsan toy. Bəy, hər yerdə toy. Məkanda, bu nə bir yarışıqdır? Neyləsin bu gənclər? Üzr istəyirəm. Ələsədovun balası xoşbəxt olsun. Elə Hadir Əcəblinin nəvəsi də xoşbəxt olsun. Mehdiyevin də nəvəsi xoşbəxt olsun. Amma biz də xoşbəxt olaq. Bizim dostlarımız da xoşbəxt olaq. Siz, bəyəm toy hər adam üçündür. Hər istəyən adam toy eləyə bilər. Taksiyə istəyən hər adam taksiyə minə bilər. Hər adam toy eləyə bilər. Yəni, bunlar artıq, bilirsiniz, o kastalara bölürlər. Də mədəni surətdə insanlar. Taksiyə kim minə bilər? Şəxsi maşın kimin ola bilər? Kim toy eləyə bilər? Kim restoran işlədə bilər? Kim rayona istirahətə gedə bilər? Kim gedə bilməz? Yəni, kastalara bölüblər. Biz də indi bəxtimizdənmi, nədənmi? Biz düşmüşük aşağı kasta nümayəndələri. Bu oğru, rüşvət, xor, korrupsiyoner evladı olmaq və yaxud da o korrupsiyoner olmaq yüksək kasta nümayəndəsidir. Yəni, bəy, baxın, bu məsələləri biz ironik şəkildə qeyd edirik, amma bu insanların
bir toy dediniz, şadlıq sarayları bir iqtisadi qanaddır Azərbaycanda. Baxın, şadlıq sarayında işləyən ofisiantlar var, administratorlar var, musiqiçilər var, kameramanlar var, fotoqraflar var, orada işləyən aşbazlar var, qazyuanlar var, oxuyanlar var, artıq onlar da dilə gəlir. Üsyana gəlirlər, dilə gəlirlər. O şadlıq saraylarına qida məhsulları satan dükkanlar var, toptan satışı var. Məsələn, bildirçin əti. Bildirçin firmaları hamısı bankrot olub. Yəni bildirçini işim gedib bazardan almırdı. O toy restoran. Yəni insanlar bağlayırlar. Yəni bunların hamısı böyük bir iqtisadi belə deyək dövriyyədir. Bu hamısı dayanıb. Baxın deyirlər ki, açıq məkanda ictimai yaşayış obyektləri işləyə bilər. 6 nəfərlik masa ətrafında 6 nəfərdən artıq olmayaraq. Düzdür biz də gedirik oturur. İndi bəzi yerlər var. O gün 7 idik məsələ bir məyənə eləyək. İndi gəlib tutacaqlar. Bir adam ayrı yerdə otursun. İndi bə 6 nəfərlik böyük gedirsən məkanlar var. Oturublar 6-6 stollarda. Ora bəylə gəlin gəlsə hamısı avtomatik olur cinayətkar. Bəylə gəlin oradan çıxsa olur adi restoran. Yəni bu nə kafat, bu nə yanaşmadır? Bunu kim hesablayıb? Nə ilə hesablayıb? Yəni bu rəqəmləri hardan alırlar bunlar? Yəni Əvəz bəy, o qədər bilirsiniz, artıq biz də yoruluruq. Artıq tənqid eləməkdən, deməkdən, danışmaqdan biz də yoruluruq. Amma bunlar yorulmur. Baxın, mən indi bir məsələni də qeyd edeyim, xahiş ediblər, bunu səsləndirim. Biz indiyə qədər nəyi biz? Biz görürdük ki, biz incidirlər, sadə insanlar incidirlər və yaxud da bunlara potensial etiraz etmə potensialında olan təbəqəni incidirlər də tutam, amma özlərinkilərə dəymirlər. İndi nə edirlər Əvəz bəy? Dövlət müdafiə, əhalinin sosial müdafiə fondu var da, bu indi Sahil Babayev. Yəni bu dəqiqə əhalinin ən çox sevdiyi nazir dırnaq arasında 190 manatın başını oynatsan. Bu adam 3000-ə yaxın işçisini işdən çıxardı. 3000. Yəni özündən qabaq ki nazirin və ondan qabaq ki nazirin. Yəni bu böyük bir sistemdir də. İllərlə burada mütəxəssislər formalaşır, məmurlar formalaşır. 3000-ə yaxın yersiz, yurtsuz, dayısız, əmisiz, xalasız, bibisiz öz hesabına gələn 3000-ə yaxın işçilərin hamısını çıxardıb, hamısını göndərib haqlarında araşdırma və heç birində cinayəti ortaya çıxmayıb. Hamısını əvəzləyir öz kadrlarını və artıq bunlar narazıdır. Bunlar deyir, qardaş, bizim hamımız yapçıyıq, bizim hamımız illərimizi bura vermişik, quru maaşı işləmişik, mitingə getməmişik, piketə getməmişik, heç bir etirazımızı bildirməmişik. Bugün onlar belə narazıdır. Və yaxud da vergilər idarəsi, bu keçirdilər iqtisadi inkişaf nazirliyinə 800-ə yaxın insanı sərəncama göndərir. 800. Vergilər nazirliyi. Vergilər, bəli, 800 o nazirliyi bağlamış. Sabotaj deyil sanki. Baxın, bəli, biz yenə deyirəm. Elə bir şey neçə dəfə deyildi ki, pandemiya dövründə işdən çıxmayın. Və bilirsiniz də sərəncama göndərəndə maaşları verilməlidir o insan. Heç birinə maaş verilmir. 800 nəfər nə çıxardırlar ki, bu adamlar getsinlər başlarına çarə axtarsınlar, nə də ki, sərəncamdadırsa pul məvaciblərini verirlər, nə də ki, bərpa eləyirlər. Yəni 3000, məsələn, sosial müdafiə nazir, əhalinin sosial müdafiə nazirliyindən götürün, 800-də verir, elə 3800-lü kontingent var. Sabah bizim bir miting çağırışımız var, hamısı da gələcək. Yəni bunların günahı nədir? Yəni hər sahədə əvəz bəy. Sizin dediyinizə qüvvət, mən İstanbulda da bir neçə dəfə danışdım. Elə indi siz deyirsiniz, yadıma düşdü bu alternativ enerji mənbələri idarəsi vardı. Bəli, bəli. Akim Bədərov. 9 ay işçilərin maaşını vermiş. 9 ay. Kimin qudasıdır? Adamla danışan kim artıq? Demək lazımdır ki, kimin qudasıdır? Kimin qudasıdır? Kimin qardaşıdır? Ramiz Rzayevin qudası. Ali Məhkəmənin sədri. Bu idarəni yaradıblar, 4 il fəaliyyət göstərib Tural bəy, 4 ildən sonra bunu birləşdiriblər Azərbaycan sənaye, energetika sənayesi nazirliyinə. 2 milyard 800 milyon dollarda gedib bütçə yoxdur. Bunlarda bilirsiniz də alternativ, bunların maaşlarını verir. Alternativ enerji dedikləri də bu Qaradağ yolunda bir körpünün altına günəş panelləri, güzəllikləri. Həmin o günəş panelləri üçün onlar bilirsiniz nə qədər toka da qoşulmuyor, bilirsiniz. Qoşulmuyor. 50 milyon dollar. Ora sırf 50 milyon dollar o xarabalıq üçün pul ayrılıb. Günəş panelləri zavodu tikiblər Sumqayıtda. 1 milyard dollar
o paneller hara gedir, necə gedir, ondan da məlumat yox. Siz Türkiyədə idiniz də, gördünüz o Türkiyədə bir çox yerdə o panellərdən istifadə olunur da, şəxsi insanlar alır filan. Təbii ki. Bu Azərbaycanda harada istifadə olunur? Məktəblərdə, dövlət dairələrində, fermalarda, zavodlarda. Almanya şimal dövlət sayılır. Soyuq dövlət sayılır. Almanya'da insanlar həmin o günəş panellərindən özlərinin ehtiyaclarını qarşılayırlar. Artığında hökumətə satırlar. Bizdə günəşli günlərin sayı səhv eləmirəmsə 80-90%-dir. İlin 80-90% günəşli gün olur. Yəni bu alternativ enerji deyil. Hətta Azərbaycan xalqı, belə deyim də, normal siyasət izlənsə, Azərbaycan xalqı biz günəş enerjisi istehsal eləyərik. Evimizin elektrik bütün iş ödənişlərimiz, bütün ehtiyaclarımızı qarşılayarak, başqa elə hökumətə də satarıq. Üstəlik, Azərişığa Allah heç onlara Azərbaycan xalqının pulunu uğurlayanların hamısına xeyir verməsin, onlara da satarıq onlara. Bəli, bəli. Onlar da güya ki, bizim işimizi yaxşılaşdırır. Amma haradadır? 50 milyon həmin o dediyimiz o xarabalıq üçün pul qoyulur. İndi yaxşı, bax, bu milləti kim oradan və nəyi sadaladıq? Deməli, taksi xidməti, taksi gömrük, hamısı da bir-bir insanları əhalinin sosial müdafiəsi nazir, vergilər nazirliyi, aha, vergilər, avtobusların qiymətin qaldırılması, hələ bəy, indi bu sanki karantin, kimsə şadlıq sarayları, ondan əlavə, bəy, bugün, baxın, hələ də sərhədləri açmırlar, hələ də insanlar gəlib gedə bilmir. Baxın, bir dənə, baxın, bir məsələ, sizin Türkiyəyə getdiniz, gəlir. Məsələ maraqlı bir şey deyəcəm, buyurun deyin. Baxın, bir adam, məsəl üçün, Moskvaya getmək üçün, buradan minməlidir İstanbula, İstanbuldan təzədən minməlidir Moskvaya və bunun Moskvaya getməsi haradasa 1500 dollara filanə yaxın pul edir. Elə Türkiyədə də 200 manat idi bilet, indi olur 400, 500, 600, 650 manat, Bakı İstanbul 650 manatdır. Yəni bu nə ilə müəyyənir, şərhətlər niyə açmırsınız, qardaş açın insanlar nəfəs alın. Mən sizə desəm ki, məsələ... Özləri gedir, ha bəy? Hamı gedir. Özləri gedir. Mən sizə desəm ki, test necə olunur? Siz dərhal mənə deyəcəksiniz ki, Ramin Bayramlının bizim təzə baraca bu cübbulu Aliqarxın, dıngılı Aliqarxın. Cübbulu sözü təqqirə keçir, xarim. Cübbulu niyə? Kiçik deyil, kiçik. Toxluca kəndindəndir, orada məncə cübbulu sözü normal işlənir. Deməli, bu cübbulu Aliqarx, onun iki test verilən yeri oladı. Biri də onların qrup yoldaşı. 3 dənə test olunur. Orada da hardasa 120-130 manat, düzdür mü? Bəli, 100 manat minimum. 4-cü test verilən yer də var. O, dövlət xəstəxanası olduğuna görə onun adını demirlər. Çünki bilirsinizmi niyə? Orada test 40 manatdır. Mən gedəndə dostlarla əlaqə saxladım. Dedim, ola bilməz axı, qardaş, mən özəl xəstəxanada test vermək istəmir. İnanmıram özəl xəstəxanaya. Məlum oldu ki, 4-cü yerdə var. Bu Qara Qarayev tanışaçlarımız da bilsin. Qara Qarayev Bayramlının bazarını öldürür. Ağciyər xəstəlikləri institutunun yanında xüsusi təhlükəli infeksiyalara dair mərkəz var. Dövlətin, dövlət. Orada gedirsən, çox mədəni, səviyyəli şəkildə testi götürürlər və 40 manat, cəmi 40 manat. Bunu bilirsinizmi xalqa niyə demirlər? Gözü açsalar hamı gələr. Deyirlər, birdən gələrlər, oradan qeydiyyatdan keçərlər. Ümumiyyətlə, bəy, bu karantin məsələsi artıq aradan qalxmalıdır. Biz virusdan qaçmağı yox, virusdan paralel yaşamağı öyrənməliyik. Mən bizi nəyi orada müşahidə elədim? Tendensiya budur dünyada. Baxın, Azərbaycanda mən indi 2 gündür, 3 gündür küçəyə çıxıram, nə bilim, maşını sürürəm, bayaqları maşını sürürəm, ağzımda maska, mənə gülür. Hamı deyir ki, əvvəz xeyir ola. Türkiyədə bir şey var. Hər kəs maskalı, Tural bəy, yolda bir adam görə bilməzsiniz ki, ictimai nəqliyyatda, harada, yeməkxanada girirsən, oturan kimi çıxarda bilərsən. İctimai nəqliyyatda da hər yerdə anonslar daim metroda, tramvayda. Bunu elə eləsinlər. Desinən maskasını taxsın, hər yer işləsin. Yoxsa bu nədir? Bizdə maskanı taxdırmırlar, ona rəyət eləmirlər. Özümüz də rəyət eləyə bilərik. Hamımız maska taxaq, nə böyük şeydir? Taxarıq, biz bilsək ki, açılacaq, yollar açılacaq, işlər açılacaq. Amma bütün bu ictimai yaşələr, bütün bu toxanalar, bütün bu ayrı-ayrılıqda travma, mənəvi travmadır. İnsanların arasında ayrı seçkilikdir. Baş nazir özünə, indi Ramiz Mehdiyev tez-tez deyir, yazır ki, dünən də yazmışdı ki, hələ də digər toy eləyənlər, adamlar qandallanmayıb.
Hamı özü bilir. Ama Ramiz Mehdiyev uşaq deyil ki. Ramiz Mehdiyev gözəl bilir kimler toy edir. Deməli belə çıxır ki, Tural bəy, yuxarı eşalon hamısı eləyir. Öz kefindədir. Bəli, bəli, bəli. Hamısı toy edirlər. Hamısı charter reisindən də gedirlər, gəlirlər, toylarını da edirlər, restoranlarına da gedirlər. Bu Mehdiyev məsələsi nə olacaq bəy? Siz nə düşünürsünüz? Bəy, oğlum mən düşünürəm ki, Mehdiyev məsələsini artıq hakimiyyət bir dəfəli bitirməlidir. Adamın dördüncü belə deyək, artıq o AMEA-nın saytının özünün Facebook profili kimi işlədir Ramiz Mehdiyev. Hə, rahat. Savada yazılar rahat. O şey ailə şəkillərinizə adını paylaşacaq oradan filan. Yəni bu adam artıq dördüncü bəyanatında meydan oxudu. Bizə yox, xalqa da oxudu, müxalifətə də oxudu. Ən böyük meydan elə prezidentə oxudu. Konkret dedi ki, mənim heç bir günahım yoxdur, mən heç kimə heç nə deməmişəm, hər sahənin öz naziri var idi, nazirlər eləyirdi. Və yaxud da ki, mən kim idim, mən icraçı idim. Əgər məndə günah görürsünüzsə, bu günahın səbəbkarı dolayısıyla dedi ki, prezidentdir. Boynundan atdı, yəni, hər şey boynundan atdı. Axırda dedi ki, kitablarımız adında özüm yazmışam. Heç kim mənim söz söhbət, bilirsiniz də onun bir söhbət var ki, hər şey mənimdir, mənim irsimdir, mirasımdır. Adam artıq Dədə Qorqudluğa soyunub, yəni Dədə Qorqud iddiasındadır. Yəni məncə bunun haqqında artıq cinayət işi başlanılmalıdır, bunun fəaliyyəti yoxlanılmalıdır. Bəy, valla Əli Həsənov haqqında da deyirlər, amma ortada bir şey yoxdur. Nə bilim, o Vüqar Səfərli haqqında da deyirlər, ortada bir şey yoxdur. Elmar Məmmədiyarov haqqında, Əbülfəz Qarayev haqqında, Fazil Məmmədov, Ziya Məmmədov. Yəni, bunların hamısı haqqında açılsın da, niyə açılmır? Elə bu cinayətkarlar ancaq bizdən müxalifətdən çıxır. Elə bizi cəmaatı döyən, bizi çevrilişə cəhd eləyən, bizi küçədə durduğumuz yerə söyüş söyən, elə bizi, bu hakimiyyətdə heç biri deyil. Prezident açıq şəkildə deyir ki, Elmar Məmmədiyarovu mən gecə ilə tapmıram. Müharibə gedir, qırğındır, şəhid verir, qan tökülür, bizim xarici işlər naziri tapılmır. Adam deyir ki, mən evdən işləyirəm, adam indi sərbəst şəkildə gəzir. Amma nədir, hansısa bir bazarda Tofiq Yaqublu 200-də maşınını vurub həbs edirlər. Və yaxud da Asif Yusifli çıxıb meydanda Qarabağ qışqırıb həbs edirlər. Və yaxud da Məmməd İbrahim nəsə deyib həbs edir. Belə olmaz axı, digərlər də həmçinin. Yəni 200-dən artıq siyasi məhbus var. Onu da həbs eləmişdilər də, deyəsən onu şükür. Babək Həsənov var, bizlə bir yerdə yatırdı. Bu 2011-də tutuldu, 2012-də. Babək Həsənov. Qarabağ qazisidir, belində hələ də qəlpələr var. Yəni adam artıq ikinci dəfə də həbs olunur. Onda mən yadımdadır, mən Babək Hüseynovun, Babək Həsənovun kamerasına gəlmişdim. Onun yerində yatırdı. Görürsünüz, yəni bu məsələləri... Geçənci dəfədir artıq. Artıq ikinci dəfədir. Fuad dördüncü dəfədir. Fuaddır, Məmməd İbrahimdir, təzə çıxmışdı. Asif Yusifli təzə çıxmışdı. Fuad Qəhrəmanlı təzə çıxmışdı. Elə Tofiq Yaqublu. Tofiq Yaqublu'nun özü təzə deyən, yəni, bu nədir, kim, nəyə nail olmaq istəyir? Bir tərəfdən deyilə açılım eləyir, islahat eləyir filan deyilə, bir tərəfdən də gəlilə belə. Partiyalar sahəsində biraz irəliləyiş var, deyəsən dünən də 3 partiyanı Milli Cəhət Partiyası, Razi Nurullayev Cümhuriyyət Partiyası, möhtəşəm Cümhuriyyət Partiyası. O kimdir? O işləmək. Bədrəddin Quliyevin Cümhuriyyət Xalq Partiyası. O çoxdandır. O ilk qeydə alınanlardan. Onda 61 partiya olub. Amma hər halda münasibətlər əlaqələr var. Baxın, biz bunu pozitiv qiymətləndiririk. Görürsünüz, məsəl üçün deyirik ki, partiyaların qeydə alınması bu fikir və fikir azadlığının, fikir pluralizminə xidmət edir, siyasi rəqabəti gücləndirir. Partiyaların pandemiya şəraitində onlayn qurultaylar keçirilməsinə layal yanaşılması, onun qəbul olunmasını biz, məsələn, alqışlayırıq. Və yaxud da partiyalarla prezident administrasiyasının şöbəsinin heç olmasa ünsiyyətdə olmasın, problemlərini onlara deməsi, onların bunlarla məsləhətləşməsi, ən azından bir xətt var da, bir kontaktın olmasını müsbət qiymətləndirir, filan eləyirik, bu öz yerindədir. Amma bəy, bu bununla dayanmalı deyil, axı bu elə bir-iki dənə partiyanın qeydə aldıq, yox, partiyalar sistemi iflic vəziyyətdədir. Partiyalar sistemi, partiyaların, indi mən texniki tərəflərini sayım, sonra sizə siyasi məsələlərin, texniki tərəflərin qərargahları yoxdur, maliyyələşmələri yoxdur. Ən önəmli məsələlər bunlar. Təbii regionlarda rayon şöbələri yoxdur, çünki yaradılmasına imkan verilmir və onların saxlanılmasına maliyyə lazımdır. Mediaya, mətbuata çıxışı yoxdur, hələ telemekanlara müxalifət bıraxılmır. Bir Sərdar bəy iki dəfə çağırıblar, yəni ona da şükür. Amma bu media, hələ də media bıraxılmır, hələ də debatlar təşkil olunur. Bir ara nəsə bir kımıldanma oldu. Hanı bəy, hanı? Az TV-də, Space-də, sonra da yaxdı. Hanı görmədi, kim gördü?
Niye yani sizi bu, Real'a çağırmışlar? Real bey, Real indi bir dəfə çağırılıb, amma Real hara? Tam ictimai televiziya, Azərbaycan televiziyası, dövlət. Yəni onların, indi Real da düzdür, belə götürəndə xəbər kanalı. Orada belə məhdudsa, yəni bunlar inkişaf elətdirilməlidir. Və əvəz bey, siyasi tərəfdən də partiya sisteminin, çox partiyalı sistemin güclendirilməyini istəyən iqtidar, partiyaların parlamentdə təmsilçiliyinə imkan verərdi. Yəni belə saxta seçkilərlə parlamenti doldurublar, danışığını bilməyən insanlarla, savadsız millətvəkillərlə. Dəyişməməlidir mi? Bax, bu parlamentdə Mehdiyevin parlamenti deyirlər. Bələdiyyəni Mehdiyev edir. Mehdiyevçi parlamentdir və o toy hələ biraz da bir gün bilirsiniz də bunlar 40 gün 40 gecə toy eləyirlər axı. O toy bir dəfə də belə deyək, ikinci, üçüncü gün olsaydı məlum olacaqdı ki, bütün parlament orada olur. Hamısı orada. Hamısı orada olur. Çünki siz də biz də eşitmişdik də parlament parlament seçkiləri rəfəsində seçilmək istəyən bütün namizədlər Mehdiyevin akademik kabinetində sizdən biyyət edib gəlimlər. Yəni nə tər olub? Bugün bu iqtidar Mehdiyevi düşmən elan eləyir. Amma onun əlini öpüb parlamentə girən, onun qılıncının altından keçib parlamentə girən deputatları orada saxlayırlar. Yəni bu parlament buraxılmalıdır. Bir mənalı şəkildə buraxılmalıdır. Bu Sədaqət Vəliyevalar, nə bilim Məlahət Həsənovalar, Elmir Allahverdiyev, Allahverdiyevalar, nə bilim Naxçıvanda o bizim Mətləb bəyin bir rəssam rəqibi var. Ülviyə Həmzəyev nə bit Bakıya gəlmirlər. Naxçıvandan seçilən deputatların heç bir Bakıya gəlib iclaslarda iştirak eləmirlər. Yəni bunlarla neyin riyad yəni 20 ildir, 30 ildir və yaxud da o aliqaxlar var, oturublar orada. Yəni bunları buraxmaq lazımdır. Normal demokratik parlament seçkiləri keçirmək lazımdır. O parlament seçkilərində müxalifətin təmsilçiliyini, bir tərəf namizədlərin təmsilçiliyini təmin eləmək lazımdır ki, buradan artıq, baxın, parlament platformasından islahatlar ola bilər. Yoxsa biz müxalifət buradan qışqıra-qışqıra danışaq, onlar da desinlər ki, müxalifət yoxdur bununla. Demokratik cəmiyyət qurulmur, qurula bilməz. Yəni, bunlar addım-addım açılmalıdır, yubanılır, gecikilir, debatlara gəlməlidir, efirlərə çıxmalıdır, azad mediyaya şərait yaratmalıdırlar. Düzdür, Əvəz bəy. Yəni, bugün baxın, biz Laf TV indi bilmirik, bağlanma səbəbini indi belə bizə də qaranlıqdır. İnşallah, Laf TV bir həftədən çox gecikdə deyil. Yaxın vaxtlarda Laf TV açılacaq. Baxın, niyə efirdə olmamalıdır? Ama təzik var, hər kəsə təzik var. Nədir bu təzik? Kimlərsə elə bil ki, marağındadır ki, burada nəsə bir o işıq varsa, ora barmaq dirəsində, fərq yox, iqtisadi, siyasi, media sahəsində ki, qaranlıq olsun, zülmət olsun, bunlar yarasa da axı, qaranlığı sevirlər. Və baxın, burada sizi bağlayacaqlar, lap yaxşı, bu etiraz auditoriyası hara baxacaq, kime baxacaq? Sonra deyilər, təhqir mediası. Qardaş, sən bu addımları atandan sonra təhqiri hak edirsən də. Sən cəmaatın gəlib, sən əgər gəlib deyirsənsə ki, hər adam taksiyə minə bilməz, qarşı sənə təhqir eləyəndə düz eləyirlər də. Sən əgər 1000 dollardan 300 dollara indirirsənsə, insanların cibinə girirsənsə, sənə təhqir eləyən düz eləyir də. Sən əgər avtobusun qiymətini 30 qəpiyədən 50 qəpiyə qaldırırsansa, sənə təhqir eləyən düz eləyir də. Sən əgər 3 milyonluq Bakını hələ də sərhədlərini bağlayıb, burada insanları girov saxlayırsansa, kimsə səni təhqir eləyirsə, düz eləyir də. Təhqir eləməsin, neynəsin? Sən haqsız yerə insanların 3 ilini, 5 ilini, 10 ilini, 20 ilini məhbəsdə, zindanlarda keçirməyə məcbur edirsən, sən düz elib təhqir edirlər. Neynəsin, gəlsin təşəkkür eləsin ki, sağ ol mənə 20 il hökum versən. Çıxsın Tofiq Yaqubu desin ki, təşəkkür elə mənə 4 il say iş vermişsiniz. Yəni neynəsin, sən təhqir edəcək, o dərbədə keçəcək. Mehdiyevin qardaşı oğluna sağ ol desin ki, o boyda adamı sən tut, Qarabağ qazisin filan tut, 4 il 3 ay nədir, insi cinsi bilinməyən bir adamla sən mübahisə eləmişsən. Yəni bu, baxın, hələ bunlar gəl, üsyana yönləndirir. Hələ də içəri buraxmırlar. Mən o dönən Əfqan Sadıqov məhkəməsində iştirak elədim. Buraxmırlar. Yəni nə yoldaşını buraxmadılar, heç kimi buraxmadılar. Dedilər ki, hələ başlamayıb, sonra dedilər məhkəmə bitdi. Amma baxın, oğrun məhkəmə qərarları verirlər. Biz yenə qeyd edelim, gizli-gizli, yarasa kimi qaranlıqda. İfadə vermədi. Yox, heç son sözünü deməyə bizə mən şərait yaratmıyor. Telefonunu götürürlər, bütün oradakı məlumatları siliblər, filan deyil. Normal dövlətlərdə, baxın, insanın şəxsi məlumatlarına müdaxilə ən böyük cinayət sayılır. Yəni, dövlətdə, normal Avropa dövlətlərində, ümumiyyətlə, özünə hörmət edən istənilən dövlətdə belə bir hal üzə çıxsaydı, Ədliyyə Naziri istifa verərdi, Baş Prokuror istifa verərdi. Yəni, bütün o sahə adiyyatı olan adamlar, sən insanların şəxsi məlumatlarına nə deyə girirsən?
Baxın, o boyda Amerika durur Facebook'u, Twitter'i, nə bilim, WhatsApp'ı istintaqa cəlb edir ki, sən insanların məlumatını satırsan. Düzdür, hansı ki o məlumatlar da strateji məlumatlar olur. Amma sən birbaşa insanların şəxsi məlumatlarını müdafiə edirsən. Özünü müdafiə edəcək videolarını silirsən. Niyə qardaş? Nədir? Düşmənçiliyin nədir? Özlərinə lazım olanda videoları silirlər. Özlərinə lazım olanda videolar quraşdırırlar. Özlərinə də lazım olanda məhkəmənin qapısını taybata açırlar, ataları buraxırlar efirə, ata Abdullah evlərə ki, get sual versən orada. Xatırlayırsınız İlham Əliyevə filan 5 məkan o Kürəkən İlham Əliyevin məhkəməsində. Maraqlıdır ki, Kürəkən İlham Əliyevin məhkəməsini canlı elədi. Canlı verdi, real canlı verdi. Ya əgər bu ictimai maraq nəzərə alınırsa, bütün məhkəmələr canlı eləyində bu ictimai maraq doğurur. Deməli, məhkəmələri də siyasi təzyiq vasitəsinə çevirir. Bax, məhkəmələr sərbəst deyil. Fikrət Məmmədov 20 ildir, neçə ildir oturub orada bizim bu sistemi çöktürüb. Fikrət Məmmədov da getməlidir. Bütün bu dəqiqə bizim məhkəmələrin baş hakimlər var, rayonlar üzrə. Hamısı istifaya getməli, bir mənalı şəkildə hamısı haqqında cinayət işi açılmalıdır. Bu insanlar insanların haqqına girib, qanına girib, azadlığına girib. Baxın, bir nümunə ilə deyim, deməsinlər ki, Tural bəy elə hamını tənqid edir. Özlərinin Zahid Orucun Sosial Tədqiqatlar Mərkəzi var. Sosial Tədqiqatlar Mərkəzi, bəli. Biabırçılıq, bəli. Özlərinin bacardığı səviyyədə bir sorğu keçiriblər. İlham Əliyevə və birinci vitse prezidentə etimad 90 plus, 90 üstə gəl. Yəni, əhalinin 90 və üstü faizi bunların sorğu keçirir. Bunun işidir mi bu? Hə, prezidentlə birinci vitse prezidentə etimad edir. Tutalım ki, bunu özləri bilər. Özlərinin dediyi rəqəmə deyirəm. Parlamentə neçə faizə etimad edir, bilirsiniz? 25 faiz. Baxın, özləri etiraf edir ki, qanun verən, qanun çıxardan orqana əhalinin etimad edən hissəsi 25 var, 4-də 1-i. Bu, legitim parlament deyil. Məhkəmələrə etimad 27 faiz. Bax, bu 27 faiz nə deməkdir? O deməkdir ki, 73 faiz əhali məhkəmələrə inanmır. 75 faiz əhali parlamentə inanmır. Əslində, məsələ, mən hətta ona aponentlik edə bilərəm ki, sizə, 27 faiz də bir faiz də ki. Çoxdur, rahatsızıyam. Çoxdur, bəli. Yəni, bu məsələ, icra hakimiyyətlərində mən o gün o Zahid Orucun o 50 faiz demişdi ki, insana inanmıyor. O şanssız qurumu haqqında danışıram. Özü də bədbəxt adamdır, bədbəxt oğlu, bədbəxt. Özü bilmir, nə edir, bizir, bizi bilmir. Ya, heç olmasa adam özünü o qədər ağırlı hesab edir ki, yazır ki, 49 faiz icra hakimiyyətlərində etibar etmir. Etibar etmir. Edir. Çoxluq etiraf etmir. Bu qara piyardır. Bu bizim beynimizə yeriyir. 27 faiz parlamenti etibar etmək, 100 adamın 27-sini razı olmağı deməkdir. Çıxaq bu xaraba küçələrə. Görək, bir adam parlamentdə müsbət danışar. Qətiyyən. İki bir də yazsınlar da, baxın, sizin də tamaşaçılar var canlıdır. Yazsın, kim yazsın, bir yazsın ki, biz etimad edirik parlamentə. Kim parlamentə, bax, etimad edirik, yazsınlar. 1546 nəfər var. Canlı yayımımızda. Bir 5.000, 6.000, 10.000 də adam deməkdir bu, hətta daha çox deməkdir. Buyurun, yazın buna, görək, parlament etibarınız varmı? Lap elə prezidentdə 90% varmı? Məhkəmələrə varmı, icra strukturlarına varmı, bələdiyəyə varmı? Bəli, bugün çıxıb İlham Əliyev 90 plusdur demək, ən böyük pisliyə eləməkdir. Bəli, bir dəfə bu Avropada biri bir söz demişdi. Nə edirlər bunlar? Biri bir söz dedi bu siyasilərdən. Qəşəng əslində 21-ci əsrin etmirik. Zahid Oruç bir bax görək bura. O Zahid Oruç şeydə gedir yəqin ki, parlamentin içində soru keçirdi. Hələ parlament içində 27. Vallahi billahi parlamentin özündə də %27 çıxmaz. Mən də onu deyirəm. Bu parlamentə Mehdiyev, Ramiz Mehdiyev qəşəng bir söz deyir. Dedi, özünü buraxmış parlamentin üzvləri mənə söz deyir. Ya o belə bunlara sataşdı, o belə dedi ki, siz kimsiniz? Yəni, bu kim olduğu bilinməyən parlamenti əlinə bu xalqın taleyini vermək olmaz. Etmirik, etimad etmirik. Yox, etmir heç kim, yox. Bu hakimiyyət 2x2 bərabərdir, 5 hesablayır. Əvvəz bəy, heç birinə etimadım yoxdur. Etmirik. Bir dənə hə yox. Bir dənə hə yox. Etmirik, yox.
Bu da o Zahid Orucun sorğusu alır. Gələcəyin siyasətçisi Fuşenin nəvəsinin şeyi. Abi heç o boyda sosial tədqiqatlara ehtiyac yoxdur. Bina ayrılır, büdcə ayrılır filan. Bu deyil sosial sorğu. Keçirdin, yazın. Budur. Hətta hakimiyyətin trolları belə yazsınlar da. Yəni bilirsiniz vəziyyət o qədər gərgindir ki. Utanç vericidir. Etmirik. Sıfır. Yox. Ha bu arada Ramiz nə idi? Paşinyanın yoldaşı gəlib Qarabağa. Ər gəlir, gedir, arvad gəlir, ər gedir. Bəli, Qarabağı gör biz nə eləmişik ki? Keçinin ölümü çatanda deyir, buynuzunu çobanın çomağına sürtür. Çobanın çomağı da yoxdur. Paşinyan keçsinlə onun yanındakı. Bizim çomağımız da yoxdur axı. Bir çomağı qaldırıb bunun başına bir vurmaq lazım. Artıq vaxtdır da bu çomaq o Paşinyanın da onun yanındakının da başına dəyməlidir ki, bunlar bilirsiniz bəy, nə Paşinyan, nə onun yoldaşı, siyasət bilmirlər. Bunlara indi elə gəlir ki, güya hər dəfə Qarabağa gələcəklər və reabilitə qazanacaq. Güya bizi aşağılamaq niyyətindən gəlirlər. İnşallah Azərbaycan ordusunun o Azərbaycanın şanlı əskərinin çəkmələri altında qalanda olan başları, boş başları, onda ağılları başlarına gələcək və biz Qarabağ müharibəsini başlasaq, yəni yenidən inşallah ki başlayacaq. Yəni və biz tək Qarabağla kifayətlənməməli. Biz həm mehri məsələsini həll etməliyik. Biz həm terrorçu Ermənistan dövlətindən özümüzə bir tampon bölgə, bufer bölgə Naxçıvanla Azərbaycanın arasındakı dəhliz mehrini yox, o dəhlizi azad edən həmçinin də Ermənistanla öz aramızda bu beynəlxalq qanunvericilikdə də təsbit olunub. Terrorçularla, qeyri-stabil qonşularla sərhədlərimizə yaxın bir neçə kilometr tampon, bufer bir ərazi olmalı və Ermənistan ərazisindən biz 10 kilometr, 15 kilometr bufer zonaya qədər girib öz dövlətimizin təhlükəsini təmin eləməli. Yoxsa 2 dəqiqədən bir durur ki Mingəçeviri vuraraq Bakını var. Bu terrorçu dövlətdir. Və bu terrorçu dövlətin başa düşdüyü bir dil var. Güc dili, hərb dili, silah dili. Və sən bunlar kimdir biz bunlarla danışıq otururuq? Bunlar yəni nə vaxtdan dövlət olublar? Bunlar nə vaxtdan millət olublar? Bunların tarixi nədir? Keçmişi nədir? Özləri nədir? Yəni bunları millət kimi qəbul edən heç kim yoxdur. Hətta rusların özü belə bunları aşağılayır. Rusların özləri belə bunlardan deyir dillərini əlifbalarını Efiopiya əlifbasıdır, bayraqları Kolumbiya bayrağıdır, ərazisi də Azərbaycan ərazisidir. Dilləri də Allah bilir kimdən oğru. Və bu dünyanın ən oğru, ən terrorçu bir millətidir. Baxın, bəzən deyirlər, millətdən günahı. Mən deyirəm, Ermənistan terrorçu millətdir. Erməni milləti terrorçu millətdir. Və onun bütün nümayəndələri terrorçudur. Azərbaycanda yaşayan 30 min erməni daxil olmaqla. Onlar da ifşa olunmalıdır. Onlar da dayılarının, atalarının, babalarının yanına göndərilməlidir. Necə ki, bugün Azərbaycanın tarixi torpaqları olan Ermənistan ərazilərində qalan tarixi torpaqlarımızda bir türk qalmayıbsa, elə də Azərbaycanın indiki sərhədləri daxilində bir erməni mənşəli bir adam qalmamalıdır. Yəni, bu bir mənalıdır. Onlar potensial xəyanətkarlardır, potensial xainlərdir, potensial satqınlardır. Və biz bunlardan qurtulmalıdır. Biz burada demokratiya oynamaq vaxtı deyil. 42-ci Dünya Müharibəsində Amerikada Yaponlar Pearl Harbor-a hücum eləyəndən sonra 3 nəsil, 4 nəsil Amerikada yaşamış Yaponları rezervlərə doldurdular. Ki, sizə biz inana bilmərik, biz Yaponiyanın müharibəsi. Biz bunları hamısının, belə deyək, çantalarını, qoltuqlarına verib göndərməlik dədə-babalarının yanına. Geçsinlər dayılarının yanına, geçsinlər babalarının, atalarının, əmilərinin yanına. Yəni, onların Azərbaycanda işi ola bilməz. Və Azərbaycan sona qədər Ermənistanla münasibətlərini indiki vəziyyətdə saxlamalıdır. Heç bir halda münasibətlər düzələ bilməz, düzəlməməlidir. Qarabağ alandan sonra belə indi kimlərsə bizə Avropa Birliyi filan, ya qonşuluq siyasəti. Elə qonşuluq siyasəti yaxşıdır Rusiya ilə qonşuluq eləyin də. Niyə gətirib düzmüsüz raketlər Rusiyanın sərhədə? Məsəl üçün deyək, eliyində Venezuela ilə, eliyində Çinlə, eliyində Kuba ilə, məsəl üçün deyək, eliyində Türkmənistanla, hələ Türkmənistan sizin bir çox dövlətlərdən belə götürəndə yaxşıdır. Yəni, bizə heç kim diktə eləməlidir. Biz Qarabağ məsələsini öz ordumuzun, öz silahımızın və öz şəhidlərimizin hesabına azad eləməliyik və onun da vaxtı çatıb. Təşəkkür edirəm, mən təşəkkür edirəm, amma maraqlı bir informasiya da gəldi. O da hər halda bir taleyin ilahi təcəllidir. Kaspi qəzeti bağlandı. Ah, şükür.
Təncə Kaspi mən bir sual deyim. Əvəz bəy, Kaspi bilirsiniz, nə bilməyənlər üçün deyək. Əli Həsənovun yoldaşı Sonab Əliyevanın elə bir boş vaxtlarını keçirəcək Kaspi az, Kaspi Rus, Kaspi. Nədə Rus versiyası, Azərbaycan versiyası və hamısı da Palitra, paritet, olaylar, hamısı bunun hamısı da kütləvi informasiya vasitələrinə dəstək fondundan maliyyələşirlər. İndi burada bir misal var. Baba, axırınızda onlar da almış. Tural bəy, bir misal var. Kaspi qəzeti həmişə ən yüksək tranşı alanlardandır. 60 min, 60 min, 60 min. İndi burada yetimə ağlamaq tutur. Yaxşı, prezidentin sərəncamınla illər boyu Kaspi qəzetinə ayrılan 100 minlərlə pul hara gedir? Kaspi bağlandı. Milyonlar bəy. Milyonlar Kaspi bağlandı. Mövqeyini oxuyan yox. Olaylar yoxdur zaten. Yunus Oğuz sığınacaq axtarır. Palitra bunun bağlandı. Paritet bunun bağlandı. Kaspi az bunun. İndi bilmirəm bağlanıb mı, bağlanmayıb mı. 103 FM bunun. Dəhşət nədir? Xəzər televiziyasında oğlu. Yox, aldılar. Şamxal idi. Oğlunu döyə-döyə çıxartdılar oradan. Vermirdi. Özünü elə döyə-döyə çıxartdılar oğlunu oradan. Və maraqlı odur ki, buna bax, nəşriyyatın, Əli Həsənov nəşriyyatın ərazisini zəbt edib. Deməli, baş direktordan şok açıqlamam. Mən bu haqda geniş danışacağım, Ağabey Əsgərovdan. Və bunlar belədir, başlarındakı gedən kimi birinci baltanın özləri vurulur. Ağabey deyir ki, məgər nəşriyyatın binası mənim dədəmin, babamındır. Şey kiməsə verim, o vaxtı dövlət... O vaxtı dövlət tərəfindən elə məsləhət olub və nəşriyyatın ərazisindən Əli Həsənova yer verilib. Və sən kimsən? Kim mənsənsən? Ağa bəy. Məsləhət kim verib? Onu da adlayacaq. Əli Həsənov həmin ərazidə mətbuat evi tikib. Yenə deyirəm ki, onu Əli Həsənova mən verməmişəm, dövlət tərəfindən verilib. Axı mən kiməm ki? Əbəsən məhkəmədə gəlib mənim üzümə duranda belə demirdi. Bəs sizin nəşriyyata girişə qadağa qoyan o döydü? Sonra qaldırdılar. Amma mən kiməm ki, Əli Həsənova ərazi verir. Ora mənim dədəmin, babamın yeri deyil, məsələnin mənə heç bir aidiyyəti yoxdur. Vəzifə də onun dədəsinin, babasının istefa versin. Mən həmin bu məsələni yazmışam. İstefa versin, bəy. Mən həmin bu məsələni 2010-cu ildə yazmışam. Bu məsələni yazmışam ki, Əli Həsənov nəşriyyatın ərazisini zəbt edir, evlər tikir, bina tikir. Bu məsələyə görə Əli Həsənovun tapşırığından bu adam məni məhkəməyə verib, məni cərimələtdirib, əziz tamaşaçılar. O cərimə mənim çiyinlərimdə qalıb. Mən o cərməni ödəyəndən sonra bu adam gəlib 2011-ci ildə məni həbs eləyəndə Əli Həsənovun sifarişi ilə mənim üzümə durub at kim. Ağır Cinayətlər Məhkəməsində, Azərbaycan nəşriyyatında bütün katibəsi başda olmaqla hamısını ora gətirmişdir. İndi yaxşı, bax, mən, sən siyasi partiya sədrisiniz, da qardaş. Ədalət Vəliyevlə münasibətlərimiz var. İlham Əliyev sizi bayram münasibətindən təbrik edir. Bən eşidən deyə biləcək ki, hakimiyyət bu dəqiqə biz... Bən mən başıma randaşım deyim. Mən də sizə şikayətlənirəm ki, bax, mən o vaxt bunları yazdığıma görə, bu adam məni məhkəməyə verir, va kişi. İndi deyir, bəli, mən kiməm ki? Əbə, sən kimsən ki, sən gəlib mənim məhkəmədə? Üzümə dayandın, ayağa bəyəsgən. Adamlarınla, qardaşınla, hədə qorxu gəldin. Adamın üzünə elə dururlar ki, adam öz-özündən şübhələnir. İndi deyir, mən kiməm ki? Həbə onda da deyəydin, da bunu. İndi yazır, Kaspi bağlandı. Ay, Tural bəy, 60 min, 60 min. İldə 120 min pul verilib bunlara. 15 il. Mən bilən 3 aydan bir verilib. 2 dəfə. 3 aydan bir bunlara əlavə pullar verilib. Hər ay bunların xüsusi yarışmalarda, xüsusi müsabiqələrdə jurnalistlərindən min-min onlar da bura gelib. Qardaş, bu milyonlarla, yüz minlərlə ən az pul eləyir. Və bu pulu hara qoydunuz ki, bu Kaspi bağlandı? Niyə bağlandı, qardaş? Azərbaycan mətbuatan. Və bu, bilirsiniz, bir Kaspinin filanın bağlanmağını... Yəni, xüsusuna baxmayın, səşkəyət edəyəm. Bir üzücü şey var ki, bu oxuyucular nəyə üzüləcəklər? Bu, böyük stadionlarda futbol olanda o qəzetlər yekə olur, insanlar kreslonusla qoyub üstündə otururlar. İndi onu tapmayacaq, nə istə oturacaq? O da yaxşıdır. Bir də mən bir dəfə Gəncəyə getmişdim, gördüm ki,
pomidor, yeşillərin altında, baba ona yarayırlar. Baxdım, dedim, heç bu qəzetlər heç nəyə yarayır. Yarayır bə, yarayır. Deməli, bu pulları... Bütün Moskva bu dəqiqə, bütün Moskva bazarları Ələhsanovun qəzetlərini oxuyur. Pomidorların altında, xiyarların altında yeşilləri vurularaq. Yəni, təbliğat aparır, ne kişi işləyib. Çox sağ ol, bəy. Çox mən təşəkkür edirəm, dəvət oldu. Əziz tamaşaçılar, biz canlı söhbətin daha sonuna gəldik. Qonağımız A Partiyanın başqanı, perspektiv vədədən Azərbaycan siyasətçilərindən, gənclərin parlaq nümayəndəsi Tural Abbaslıydı. Biz bir saatdan sonra təxminən Mir Mahmud Mirəlioğlu'la efirdə olacaq. Bizi izləməyə davam edin ki, vaxtınız və vaxtımız hədər getməsin. Sağ olun.